İləm Əliyev danışıb əslən vətənlər. İləm Əliyev danışıb burada necə danışıb? Gəlin görək tərtərdən danışır yoxsa nədən danışır bu adam? Tizlik, özbaşınalıq, haos, hakimiyyət uğrunda gedən mübarizə, hakimiyyətdə səriştəsiz, qorxaq, satqın, xain insanların yerləşdirilməsi. Baxın görün, qorxaq satqın kimdir, hansı hakimiyyətdədir? Bu danışır Elçivəy hakimiyyətində, Rəhim Qazevin haqqını danışacaq indi birazdan. Baxın dostlar, görün qorxaq və satqın kimdir? Tərtədə bu adamın əskər və zabitinin başına müsibə gətiriblər. Bu adam onları tuta bilmir. Kimisə qorxaqlıqda ittiham eləyib ki, verin. Bütün bunlar Şuşa kimi şəhərin və digər şəhər kəndlərimizin işğal altına düşməsinin səbəbi olmuşdur. Təsadüfi insanlar hakimiyyətə gəldi. Küçələrdən heç bir təhsil almamış, heç bir dövlət işində təcrübəsi olmayan, heç bir biliyə malik olmayan müdafiə nazirləri, dövlət katibləri, parlament sədrləri, prezident. Dostlar, deməli, baxın, bu adam gönləcə sayıqlayır bu. Deməli, o adın səhət adamların hamısı Ali Sabahtı adamlardır. Rəhim Qazıya başda olmaqla, Elisi Bey başda olmaqla, hamısı. Hamısının idarəsi təcrübəsi də var. Hərəsi bir kollektiv idarə ediblər vaxtı ilə. Böyük həyat yolu keçiblər. Heç kəs anasının qarından prezident nazir doğulmur. Və nazirlik inisi yoxdur ki, bu bir nazir olasan. İləm Əliyev prezident inisi oxuyu qutarır. Bu adam qumarxanadan gəlib hakimiyyətə özü. Qumarxanadan gəlib, kazinodan gəlibdir bu. Bak, Elçibəy hakimiyyətini edək kütlədən gəlmişdilər. Bu adam hər şeydən danışır. 6 ildir bütün dünya danışır tərtərdən. Bu adam qulağını sallayıb elə bil ki, bunun aidiyyatı yoxdur. Baxın gör, nədən danışır? Və niyə belə danışır, mən deyəcəm indi sizə. Vəzifələrinə yiyələndilər və bunun acı nəticəsini Azərbaycan xalqı çəkdi. Şuşanı müdafiə etməyə söz verən, əks təqdirdə öz başına güllə çapmağa söz verən o ünsür görəsən indi hansı hisslər yaşayır? Əminəm ki, prezident olasan, özünü bu qədər küsuşaq işimə aparasan, bu bizim milləti təhqir dəzən vətənlər. Bu adam danışır Rəhim Qazevin haqqında. Bu adam utanmadan, qızarmadan yalan danışır. Dədəsi o vaxt o yalanı uydurub televizə vasitəsilə xalqın beyninə yeridir. Güya ki, Rəhim Qazev deyibdir ki, şuşa getsə mən başıma güllə vuracağım. Halbuki, heç vaxt, heç yerdə Rəhim Qazev o sözü deməyib ki, şuşa getsə mən başıma güllə vuracağım. Ona indi Rəhim Qazıyev özü aydınlıq kimi gətirər ki, o hansı epizoddan söhbət gedir, bunu Şuşaya niyə bağlayıb danışırlar belə. Amma söhbət nədən gedir? Bu adam bir ölkə başçısı da göyə, prezidentdir. Bu tətər boyda bəladan danışmıyıb bu günə qədər. Şuşanın göyə Elçibəy hakimiyyət tərəfindən satılmasından danışır. Həssən vətənlər, Şuşanı o vaxtı müdafiə eləməli adam, Elbrus Oruzov idi. O Elbrus Oruzov ki, aprel ayının 28-29-unda Naxçıvanda Heydər Əliyevlə görüşür. Oradan qayıdır Şuşaya, Şuşada olan o müdafiədə duran əskərləri evlərinə buraxır. Müdafiə mövqelərimizi zəiflədir. Müdafiəni təşkil eləmir. Şuşanı təfif verir ermənilərə. Özü çıxıcər Laçına. Laçında mən onu görmüşəm. Və həmin Elbrus Oruzovu son vaxta qədər ona general, rütbələr, vəzifələr verən efirdə gördüyünüz bu İləm Əliyevdir. Dədəsi də özüdür. Oturub indi bunu mutxiş ilə bağlı mən ayrıca danışacağım gələn həftə inşallah. Hələlik isə qayıdaq qonaqlarımıza konkret hər şeyə sözünü desin.